xanımlar və cənablar, sizi bu gözəl salonda görməyimə çox şadam, çox şadam tanımdır. Bizi dəstək üçün gəlmişsiniz. Bugünkü konsertimiz haqda ön sözü mənim üçün çox dəyərli və mənim idealım olan bir xanıma verəcəm. Millət vəkili Gəmrə Paşayeva. Alqışlarımızla ön sözü. Çox değerli hanımlarımız, mən ilk öncə burada şəhid analarımızı salamlamaq istəyirəm. Çünki aramızda başımızın tacı olan çox qiymətli, dəyərli şəhid analarımız var. Biz onların hamısını dəyərli hanımlarımızın dəvətini onlara çatdırdıq ki, bu məclisdə onların olması bizim hamımıza ən çox xoşbəxt edən addım olardı. Şəhidlərimizin xanımları var aramızda, onlar bizim baş tacımızdır. Evlatları var aramızda, qazilərimizin ailələri var. İlk öncə onlardan başlayaraq hər kəsi salamlamaq istəyirəm. Bu günləri qarşıdan gözəl günlərimiz gəlir. Bu gözəl günlərdən biri də qadınlarımızın bayramıdır. 8 Mart Qadınlar Bayramı. Və mən çox şadam ki, bu gözəl gün münasibəti ilə, 8 Mart Qadınlar Bayramı münasibəti ilə bizim çox dəyərli xanımlarımız, Azərbaycan musiqi mədəniyyətinə gözəl tövbələr verən, gözəl musiqimizi, böyük musiqi mədəniyyətimizi inkişaf etdirən, onu dünyada tanıtmaq üçün bar gücləri ilə çalışan xanımlarımız, onlar bir araya topladıb gözəl bir orkestr yaradıblar və onlar bu bayramda qadınlarımıza bir bayram hədiyyəsi olaraq gözəl bir konsert proqramı ilə çıxış edəcəklər. Çünki mən hesab edirəm ki, bundan gözəl qadınlarımıza nə hədiyə ola bilər. Çünki böyük musiqimiz, gözəl musiqimiz bu elə ən böyük bizə hədiyyədir və bu hədiyyəni edənlər hamısı qadınlarımızdır, xanımlarımızdır. Bugünkü konsert qadınlardan ibarət bir orkestrlə ifa olunacaq, sizə təqdim olunacaq. Onlar yeni yaranmayıblar, onların uğurları var. Bu orkestr əzizimiz Nərgiz xanım buradadır. Qara Qarayevadına Dövlət Kamera Orkestrinin tərkibində yaranmış bir qurum olaraq, bir orkestr olaraq Azərbaycanın hüdudlarından kənarda da Azərbaycanı layiqincə təmsil edirlər və biz inanırıq ki, onların fəaliyyəti davamlı olacaq. Çünki o qədər istedadlı qadınlarımız təmsil olunurlar ki, bu orkestrdə onların edəcəyi çox işlər var. Həm ölkəmizdə musiqi mədəniyyətimizlə bağlı, həm ölkəmizin hüdudlarından kənarda özəl musiqimizin təbliğində. Və bu günləri bu konsertin bir özəlliyi də ondan ibarətdir ki, biz necə ki, milli liderimiz Heydər Əliyev deyirdi ki, bir millət, iki dövlət, Azərbaycan, Türkiyə. Bu günləri bu konsertdə bir millət, iki dövlətin qızları tərəfindən, qadınları tərəfindən həyata keçirəcək. Bu konsertdə əziz Nərgiz xanımın rəhbərliyi ilə bizim dəyərli musiqiçilərimiz var. Bu tərkibdə Türkiyəmizdən, qardaş Türkiyəmizdən bizim öz qızımız, dəyərli qızımız Oya xanım Ergün iştirak edir. Bu konsertdə Azərbaycanda doğulsa da bu günləri qardaş Türkiyəmizdən çox gözəl fəaliyyət göstərən və Azərbaycan qadının adını da yüksəkliklərə qaldıran özünün peşəkarlığı ilə, ziyalılığı ilə Turan xanım buradadır, Manafsadə bizim aramızdadır. Ustad Mikal Azamlı ailəsinin davamçısı, dəyərli qızımız bizim aramızda olacaq, Fidan xanım Hacıva bizim aramızda olacaq. Sonra bizim gözəl orkestrimiz var, onlar qızlardan ibarət, onlar bu qrup, bu orkestrin içərisində olacaq. Açıq, mən çox böyük bir zövqlə, maraqla gözləyirəm ki, onlar çox gözəl bir gecəni bizə yaşadacaqlar. Amma mən onlara bir təşəkkür eləmək istəyirəm. O təşəkkür ondan ibarətdir ki, onlar bu konsert proqramını həyata keçirəndə şəxsən ilə mənə də yazdılar ki, Qənra xanım, biz istəyirik siz də dəstəkçi olasınız, biz orada şəhid ailələrimizi görək. Şəhidlərimizin analarını, xanımlarını görək. Mən bu həssaslığa görə
onlara təşəkkür eləmək istəyirəm ki, bəli, biz bütün məclislərimizdə, bütün tədbirlərimizdə bu ailələrimizin xüsusi yeri olmalıdır və bu gündə onlar bizim aramızdadır. İkincisi, onlar bu konserti bayram günümüzə ithaf ediblər, Qadınlar Bayramına. Amma bu konsertdə qadınlarımızın ümumi ortaq ağrıları da ifa olunacaq. Çünki bizim bütün qadınlarımızı, bütün Azərbaycanlıları və bütün Azərbaycan qadını narahat edən, onu ağrıdan bir məsələ torpaqlarımızın işğal altında olmasıdır 20%. Xocalı soyqırım ağrısıdır ki, biz Xocalı soyqırımının ilgilində o ağrını dönə-dönə təkrar yaşadır ki, onlar bu konsertdə Xocalını səsləndirəcəklər, Xocalıdan da danışacaqlar. Musiqinin dili ilə Xocalını təryadını, Xocalı çağrışını, Xocalıya ədalət çağrışını da səsləndirəcəklər. Yəni, Azərbaycan qadının nə qədər bayram qeyd etsə də, nə qədər sevincli gün olsa da, amma vətən torpağını heç zaman unutmur. Azərbaycan qadını köçkün qardaş bacısını heç zaman unutmur. Xocalıda ağrı acı çəkən insanımızı heç zaman unutmur. Və çox şadır ki biz Azərbaycanın bax, bu dəyərli qadınları etdikləri hər platformada da bu düşüncəli, musiqinin dili ilə, musiqinin dili çox böyükdür. Musiqinin dilinin çatmadığı yer, toxuna bilmədiyi insan yoxdur. Onlar onu da səsləndirirlər, Qarabağdan da danışırlar hər zaman musiqi ilə. Ona görə də biraz öncə biz elə bir düşüncədə ortaq fikrə gəldik. Bu qadınlarımızdan ibarət bir millət, iki dövlətin, Azərbaycan və Türkiyədən dəyərli sənətçilərimizin, qadınlarımızın olduğu bu orkestrin adı olsun dediyi zaman mən soruşdum və siz nə düşünürsünüz dediklərində mən heç düşünmədən bir mənalı dedim. Onun adı Xurşudbanu Natəvan adına olsun. Çünki Xurşudbanu Natəvan da 19-cu əsrdə qadınların nə işi var bu məkanda, bu sahədə dedikləri zamanda ədəbi məclis yaradıb, Azərbaycan mədəniyyətinə çox böyük töhfələr verib, onun verdiyi töhfələrin biz nəticələrini, təsirlərini bu gün də görürük. Çünki Xurşudbanu Natəvan Azərbaycan mədəniyyətini və Azərbaycan qadınını hələ o illərdə dünyayı yüksək səviyyədə duyuran bir qadınımız idi. Onun adı ədəbi məclis yaratmaqla tarixə düşmüşdü. Qoy qızlardan ibarət bu musiqi mədəniyyətimizə töhfə verəcək bu ansamblda onlar bir ilkə hansı atır, bu orkestrlə bir ilkə imza atırlar. Elə Xurşudbanunun adını başdan onun da qoşadılar. Həm də Xurşudbanunun adından demək Qarabağ deməkdir. Mənə elə gəlir ki, bu orkestr bütün dünyanı gəzərək Qarabağda Xurşudbanu Natəvan adı ilə hər yerdə musiqinin dili ilə də daha çox anlada bilər. Ona görə mən sizin hamınıza təşəkkür edirəm ki, siz bu şəkildə yorulmaz fəaliyyət göstərirsiniz. Mənə həm əzizim Nərgiz xanım, Oya xanım o qədər elə həvəslə, o qədər istəklə çox gözəl bir iş ortaya qoyduqlarını söyləyirdilər. Mən inanıram ki, biz bu günləri çox möhtəşəm bir gecənin şahidi olacağıq. Mən nə arzulamaq istəyirəm əzizim sizə? Mən arzulayıram ki, mədəniyyətimizin inkişafı, mədəniyyətimizin təbliği Azərbaycanın inkişafı təbliği deməkdir. Türk dünyasının təbliği inkişafı deməkdir. Mən sizə bu yorulmaz fəaliyyətinizdə uğurlar diləyirəm. Çünki biz musiqi mədəniyyətimizin zəifləməsinə imkan verə bilmərik. Biz musiqi zövqümüzün gənc nəsillərimiz arasında körlənməsinə imkan verə bilmərik və bunun üzərində də böyük məsuliyyət həm sənətçilərimizin dəyərli, əsl sənətçilərimizin, həm ziyalarımızın, hamımızın üzərinə düşür. Buna görə mən sizə uğurlar diləyirəm, sizin Qadınlar Bayramınızı da təbrik eləmək istəyirəm. Bütün qadınlarımızın bayramını təbrik edirəm. Əslində bu bayram təbrikindən kişilərimizə də pay düşür. Çünki hər bir kişimizi dünyaya bir ana gətirib, hər bir kişimizin arxasında onun dəyərli xanımı var və ya evində gözəl bir qız evladı böyüyür. Demək ki, əslində qadınların bayramı bütün cəmiyyətimizin bayramıdır.
anlayıram ki, nə arzular varsa qadınlarımızın özləri ilə bağlı, vətənimizlə bağlı, cəmiyyətimizlə bağlı, hamısına onların çatmalarını diləyirəm bu orkestrə və bizim hamımıza isə arzumudur ki, gələn konsertimizi, gələn Qadınlar Bayramı üçün olacaq konsertimizi əzizim. Filarmoniyamız gözəldir, Bakımız çox gözəldir, amma biz Şuşada eşitmək istəyirik bu səsi. Bu proqramları Şuşada, Xankəndində görmək istəyirik. Torpaqlarınızı işğaldan azad edəcəyik və inşallah sizin bugünkü bu gözəl proqramımızın səsini biz Qadınlar Bayramı günündə gözəl Şuşamızda da eşidəcəyik. Çünki əsr bayramımız qadınların, mən düşünürəm, mən də bir qadın olaraq məhz o gün olacaq. Ona görə əziz qadınlarımız, bayramımız mübarək olsun. Bu gözəl qadınlarımıza da qadınları düşündükləri üçün və qadınlar adına elə bir gözəl işi ortaya qoyduqları üçün gəlin bir ürəkdən alışıyam. Çox sağ olun, Qədri xanım. Və konsertimizə başlayırıq. Mən indi dirijorumuzu səhnəyə dəvət eləyəcəm. Siz həmişə yəqin ki, alışmısınız kişi dirijorları görməyə. Bu dəfə bizim dirijorumuz da qadındır. Türkiyədə yaşayan, fəaliyyət göstərən, çox istedadlı ailədən olan Azərbaycan Respublikasının əməkdar artisti Turan Manaqzadə.
Qara Qarayev Xəzər dəyirçiləri haqqında poema kinosunda vals. Bu orkestrla, yəni kamera orkestrla ilk dəfə səslənir. Thank you.
Dəmədağa Kərimov Natavana ithaf ifa edir. Əsər kimə yazılıbsa o, Natavan Həsənova. Thank you.
qaytağı və indi Rəfiqə Qoluzadə. Yeah.
Dada Şofskerci ifa edir Gülgün Əbilova. Beynəlxalq sadələr layiqdir.
qəmgin mahnı ifa edir. Azərbaycan Respublikası əməkdar artisti Fərdə Məlikova. Thank you.
gözəl alətimiz və onda yeganə çalan bir qadın tanıyıram mən. Başqasını tanımıram. Humay Qədimova, Şır təranələri. Thank you.
nəcəflidir. Beynəlxalq müsabiqələr laureati Canel Nəcəfli. Thank you.